Auzubillahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. Ve bihi nestain. İnnehu hayrun nasirin ve muin. İlahi entek bil huda ve ilhimnittakwa. İslam tarixi 31-ci dərsimiz. Bu dərslə hicratin 6-cı ilində baş verən bir sıra hadisələrdən danışacağıq inşallah. Hicratın 6-cı ilində, yəni Hz. Peyğəmbər sallallahu alayhi və səlləm-in Məkkədən Mədinəyə hicrat eləməsindən 6 il keçirdi. Hicratın 6-cı ili ona görə deyirlər. 6-cı ilində baş verən hadisələrdən biri də Hüdeybiya sülhü idi. Hüdeybiya sülhü Hz. Məhəmməd sallallahu alayhi və səlləm və onun ümməti ilə Məkkə müşrikləri arasında olan bir sülh idi, bir e, razılaşma idi. Əlbəttə biz bu sulhun xırdalığından, xırdalığın izah verəcəyi danışacaq hadisələri. Bundan əvvəl bu sulhun, bu Hüdeybiya sulhunun müqəddiməsi olaraq Hz. Peyğəmbərimizin Məkkəyə Umrə ziyarətinə, Umrə səfərinə getməsi idi. Hz. Peyğəmbərimizin Umrə ziyarətinə getmə qəsdli isə onun gördüyü bir yuxuya bağlı idi. Hz. Peyğəmbərimiz bir gün yuxuda gördü ki, ziyaret əlaməti olaraq saçını qırtdırır və Məkkə Kəbə evinin açarların əlində tutub Kəbə evinə daxil olur. Bu yoxunu görməklə Hzrət Peyğəmbər sallallahu əleyhi və səhabələrinə, ümmətinə tapşırıq verdi ki, Umrə ziyarətinə getməyin zamanıdır. Hzrət Peyğəmbərimiz buyurdu ki, bu səfər üçün hazırlıq görün və bu səfərə gedərkən özünüzlə silah götürməyin. Silah götürməməyin qəsdiyisə Məkkə müşrikləri ilə döyüşə deyil, ziyarət etmək üçün Kəbə evini, mübarək Kəbə ziyarətini, Məkkə şəhərini ziyarət etmək üçün getməy idi. Düzdür ki, bəzi səhabələr Hz. Peyğəmbərimizin bu tapşırığından narahat oldular ki, biz silahsız gedəcəyik və silahsız getməklə özümüzü təhlükəyə atacağıq. Məkkə müşrikləri bizlə döyüşsə, biz silahsız olaraq onların qarşısında məğlubiyyata uğrayacaq və öldürüləcək. Bu təhlükəni özləri üçün böyütmüşdülər və Hzət Peyğəmbərimizin tapşırığı ki, silahsız getməliyik, onların razılaşmamasına səbəb olmuşdur. Əlbəttə bəzi səhabələrin Hzət Peyğəmbərimizin bu tapşırığından narahat olmağına baxmayaraq, bir çox səhabələr Hzrətin verdiyi tapşırıqdan tam arxanidılar. Yəni heç bir narahatçılar yox idi. Çünki qəlblərində yəqin var idi Hazreti Peyğəmbərimizə bu onun tapşırığının bir hikmət əsasında olduğun bilirdilər. Odur ki, tam rahatlıqla onlar bu səfərə silahsız olaraq hazırlaşdılar. Əlbəttə Məkkə müşriklərinə Peyğəmbərimizin və ümmətinın Məkkə şəhərinə, Kəbəvi ziyarətinə gəlməsi xəbəri çox narahat elədi. Onlar Əsl həqiqətdə nə edəcəklərini bilmirdilər. Bilmirdilər ki, müsəlmanları Məkkə şəhərinə buraxsınlar, yoxsa buraxmasınlar. Çün o vaxta qədər müsəlmanlarla Məkkə müşrikləri arasında bir sıra müharibələr baş vermişdi. Əlbəttə bu müharibələr haqqında biz danışmışıq. Bu müharibələrdən biri Bədr müharibəsi idi biri ühd müharibəsi idi və bu kimi müharibələr bunların arasında baş vermişdi. Çoxlu insan itkisi olmuşdu hər iki tərəfdən. Xülasə bu qanlı müharibələrdən sonra müsəlmanların Məkkə şəhərinə ziyarəti Məkkə müşriklərini həm təəccübləndirmişdi, həm də tərəddüdə salmışdı ki, onlar müsəlmanlarla necə rəftar eləsinlər. Məkkə müşrikləri düşünürdülər ki, Müslümanların rahatlıqla Kəbə evlə daxil olması, ziyarət eləməsi, Məkkə şəhərinə daxil olması insanlar arasında e, yanlış bir təfəkkür yaradacaq ki, yəni müsəlmanlar bu qədər qüdrətli idi ki, vaxt var idi bu şəhərdən qovulmuşdular, heçnəsiz mədəniyyətə pənah varmışdılar, amma bu günləri çox rahatçılıqla Məkkə şəhərinə daxil olub ziyarət eləyirlər. Bu məhkəm müşriklərin müsəlmanlarla hesablaşması demək idi. Bunu da e, Məkkə müşriklərinin böyləri qəbullana bilmirdilər, qəbul eləyə bilmirdilər. Eyni zamanda da müsəlmanların Məkkə şəhərinə ziyarətə gəlməsi döyüşə yox, ayrı heç bir qəsdlə deyil, məz ziyarətə gəlməsi Məkkə müşriklərini çətin vəziyyətə salmışdı. Çün hamı bilirdi ki, bütün ətraf mühit, digər məntəqələr, ora səfərə gələn hər kəs bilirdi ki, Məkkəlilər Kəbə evi ziyarətinin ev sahibləridir. Onlar ora gələn zəvvarlarla xoş davranmalı, onların ehtiyacını təmin etməlidirlər və buna vəzifəlidirlər. Müslümanlar zəvvar olaraq gəlirlər. Bu Məkkə müşrikləri də Kəbə evinin xidmətçiləri adın üzərlərinə götürüblər və eləyə bilmirdilər ki, müslümanlarla mübarizə aparsınlar və onları Məkkə şəhərinə buraxmasınlar. O tkı onlar tərəddüddə qalmışdılar. Əgər Məkkə müşrikləri müsəlmanlarla xoşluqdan əlavə digər bir münasibət yaratsaydılar, yəni har hansısa bir onlara qarşı təzilik göstərsəydilər, bu onların nüfuz dairəsini zədələyəcəyi üçün onlar iddia eləyirdilər ki, Məkkə şəhəri amnamanlıq şəhərdir. Xülasə, orada zəvvara rahatlıqla gəlib ziyarət eləyə bilərlər. Müsəlmanlar da zəvvardılar, ancaq bunlar müsəlmanlarla döyüşür, onları yaxına buraxmayın. Bu onların nüfuz dairəsini zədələyəcəkdi. O də ki, bunlar çaşqınlıq içində məcbur oldular ki, bir məşv məşvərət-məsələhət məclisi qursunlar və müsəlmanlar haqqında onların Məkkə şəhərinə daxil olub-olmaması haqqında bir qərar çıxartsınlar. Məkkə müşriklərinin böyləri məsləhət məşvərətdən sonra bu qərarə gəldilər ki, müsəlmanları Məkkə şəhərinə buraxmasınlar. Buna görə də ətraf qəbilələrdən kömək aldılar, bir dəstə düzəltdilər və bu silahlı dəstəni müsəlmanların qarşısına çıxmaq üçün və onları Məkkə şəhərinə daxil olmağa mane olmaq üçün müsəlmanlara tərəf göndərdilər ki, hələ Peyğəmbərimiz və onun səhabələri ümmət İslam ümməti hələ Məkkə şəhərinə çatmamışdı, yolda idilər. Bu dəstə onların qarşısını kəsmək üçün yola çıxdı və Qəmin məntəqəsində onlarla rastlaşdılar. Yəni müsəlmanlarla Məkkə müşriklərinin göndərdiyi ordu Qəmin məntəqəsində rastlaşdılar. Və beləliklə Hzəyətə Məhəmməd sallallahu alayhi və səlləm müsəlmanlarla bir yerdə bu qoşunla üzbəüz gəldilər. Raml menntəqəsində Hz. Peyğəmbərimiz buyurdu ki: Yolunuzu dəyişin, öz yanındakılara, səhabələr deyir ki: Yolunuzu dəyişin, ayrı yolla gedin. Bizim döyüş qəsdimiz yoxdur və biz bu qoşunla da, bizlə üzbəüz gələn qoşunla da heç bir işimiz yoxdur. Yolunuzu dəyişin, yolsuzluqla gedin. Yəni o ki, yoldan kənardır, dərə təpədir, dərə təpədir, səhralıqdır. O tərəflə yolunuzu salın və Məkkə şəhərinə tərəf yollanın. Hazreti Peyğəmbərimiz və səhabələr yolların dəyişsələr də, onlardan uzaqlaşsalar da nəhayət Hüdaybiya adlı məntəqədə yenidən qoşunların qarşısın kəsdi və onları orada dayanmağa vadar elədi. Məcbur elədi Peyğəmbərimiz də öz səhabələri ilə həmin Hüdaybiya məntəqəsində dayandılar. Müşriklər tez-tez Hazreti Peyğəmbərimizə elçi göndərir, nümayəndə göndərir. Peygamberimizin nə üçün Məkkəyə gəldiyin soruşurdular. Elə neçə nəfər gəldi, Hz. Əziz Peygəmbərimizlə danışdı, soruşdu ki, niyə gəlmisiniz? Qəsdiniz nədir? Niyə istəyirsiniz ki, Məkkə şəhərinə daxil olasınız? Və bu kimi suallar verdilər. Əlbəttə Hz. Əziz Peygəmbərimiz buyururdu ki, biz müharibəyə gəlmirik, biz ümrə ziyarətinə gəlirik. Əlbəttə ümrə ziyarəti, həcc ziyarəti iki növdür. Bir müstəhab ziyarət var ki, ümrə ziyarəti deyirlər. Bir də ildə bir dəfə vacib həcc ziyarəti var ki, o da ildə 1 dəfə olar. Zihidci ayında həyata keçirdilər. Həzrət Peyğəmbərimiz müstəhab ziyarətə, Umrə ziyarətinə getmək istəyirdi. Bu nümayəndələr soruşurdular ki, siz niyə gəlirsiniz? Nəyə görmək üçün daxil olmaq istəyirsiniz? Və bu kimi suallarla neçə nəfər gəldi? Peyğəmbərimizi danışdırdı, cavab istədi. Nəhayət onlardan biri "Bu deyil, Xəzayi" adlı bir şəxs Əlbəttə o da Məkkə müşrikləri tərəfindən nümayəndə olaraq gəlmişdi. Peyğəmbərimizə dedi: "Əgər istəyirsənsə Məkkə şəhərinə daxil olasan, onda Qureyşin gərə bütün kişiləri öldürəsən. Bütün kişiləri qılıncdan keçirdəsən ki, ta Məkkə şəhərinə daxil olasan, biz sənə bu icazəni verməyəcüyük, ta ki muharibə ola." Hz. Peyğəmbərimizə göndərilən Budail Xəzay adlı o elçidən nümayəndədən sonra bir neçə nəfər də nümayəndə göndərdilər ki ta danışıqlar bir yerə çatsın. Yenə də elə həmin söhbətlər oldu ki, Peyğəmbərimiz buyurdu, biz müharibə eləmək istəmirik. Əgər qarşımızdakısız sizinlə müharibə etmək məcburiyyətində qalacağıq. Və beləcə Peyğəmbərimiz onlara sülh təklifi də elədi ki, əgər istəyirsənsə aramızda sülh müqaviləsi bağlayaq və məlum olsun ki, biz Məkkə şəhərində hər hansısa bir ixtişaş yaratmağa, qarşıdurma yaratmağa deyil Faqət ziyarət etmək üçün gəldiyimiz bəlli olsun. Əlbəttə peyğəmbərimizin bu sülh təklifi də Məkkə müşrikləri tərəfindən radd olunurdu. Ancaq Məkkə müşrikləri də bunu çox gözəl bilirdilər ki, peyğəmbərimizin yanında elə şəxslər var ki, elə sahabelər var ki, onlar Hz. Peyğəmbərin bütün tapşırıqlarına nədir? Niyə nəcürsüz əməl etməyə hazırdılar. Bu da Məkkə müşriklərini çox narahat eləyirdi. Məkkə müşriklərinin göndərdiyi elçilərlə razılaşmayan Hz. Peyğəmbərimiz, yəni bu danışıqlardan bir nəticə ala bilməyən Hz. Peyğəmbərimiz özü bir nümayəndə sahabelərdən birin göndərmək qərarına gəldi və Xiraşbin Ümeyyyə adlı bir sahabəsini Məkkə müşrikləri ilə danışığa göndərdi Məkkə şəhərinə. Həmin bu Xirash ibn Ümeyyə Məkkə şəhərinə daxil oldu, müşriklərlə danışıq elədi, ancaq nəhayət bu danışıqlardan sonra müşriklər öz qəzablarını göstərdilər. Sahabənin dəvəsini öldürdülər və az qaldı ki, özünü də öldürələr. Bir təhər canını qutardı və Hzəti Peyğəmbərimizin yanına qayitdi. Peyğəmbərimizin sahabəsi Xirash ibn Ümeyyənin də Məkkə müşrikləri arasında olan o qalma qalının və bu təhlükəli hadisənin, qorxulu hadisənin, ölüm təhlükəsi olan hadisənin səbəbi də həmin səhabənən, səhabənin müharibədə müşriklərdən öldürdüyü o şəxslərə görə idi. Çünki həzreti peyğəmbərimizin səhabələri müşriklərdən hərəsi hər hansısa hər öldürmüşdü. Əlbəttə hamısı yox. Bir çoxu müşriklərdən öldürmüşdü və onlar da bilirdi ki, kimləri kim öldürüb. Onların yadında idi ki, çox səhabənin öldürdüyü şəxslər. Ona görə də həmin kin onların rəyində qalmaqda idi. Bu səbəbdən o səhabəni də öldürmək istədilər. Əziz Peyğəmbər qərara gəldi ki, elə bir şəxsi yollamalıyıq ki, bu elçi olaraq məkkə müşriklərinin arasına həmin bu səhabə onlardan heç kəsi öldürməmiş, kimsəni öldürməmiş olsun. Yəni Ali onların qanına batmamış olsun. Tarixdə yazılır ki, Peyğəmbərimiz Ömər ibn Xəttabı istədi ki, Məkkə müşriklərinə elçi olaraq göndərsinlər. Ömər ibn Xəttab da Əhlüsünnənin 2-ci xəlifə olaraq qəbul elədiyi şəxsdir. Ömər ibn Xəttab'a Peyğəmbərimiz buyurdu ki, elçi olaraq Məkkə şəhərinə ged və bizim sözümüzü onlara çatdır. Burdan məlum idi ki, Ömərin bu muharibələrdə Əli onların qanına batmamışdı. Yəni döyüşdə onlardan kimsə öldürməmişdi. Əgər öldürmüş olsaydı, peyğəmbərimiz bu qərarə gəlib ki, kimisə göndərək, onlardan kimisə öldürməmiş olsun, tə Öməri göndərməsi idi. Məlum məsələdir ki, Ömər ibn Xəttab heç kəsi öldürməmişdi. İndi muharibədən nə baş verib, necə olub kimsə öldürməyib, orası digər məsələdir. Ancaq heç kəsi öldürməmişdi. Bu səbəbdən onu göndərmə qərarına gəldi. Ancaq Ömər ibn Hattab peyğəmbərimizə dedi ki: "Ya Rasulullah, məni Məkkədə elə bir qohum-əqrəbəm yoxdur ki, mənim canım təhlükəyə düşsə məni müdafiə eləyələr. Qorxuram ki, məni öldürərlər." O dedi ki: "Məsləhət görürəm, Osman ibn Əffanı göndərasınız." Osman ibn Əffan da Əhlüsünnənin qəbul elədiyi 3-cü xəlifədir. Osman ibn Əffanı nümayəndə olaraq göndərdi Məkkəyə. Əlbəttə o onun yanında bir neçə nəfəri göndərdi Məkkəyə. Buradan da məlum etdik ki, Osman ibn Əffan da Əli onların qanına batmamışdı. Yəni muharibəş verən muharibələrdə, Məkkə müşrikləri ilə müsəlmanlar arasında olan muharibələrdə bunların Məkkə müşriklərindən öldürdüyü bir şəxs yox idi. Ona görə də Peyğəmbərimiz Osman ibn Əffanı bir neçə nəfər ki, onların da Əli qana batmamışdı, göndərdi Məkkə müşriklərinə tərəf. Ancaq çox təəssüf olsun ki, onların Məkkəyə daxil olub qayıdmağa 3 gün çəkdi. 3 gün. Hansı ki, onlar gedib Xiraş ibn Üməy, Üməyyə kimi bir neçə saat, xülasə bir yarım gün hər nə qədər Məkkəyə daxil olandan sonra orada hər nə qədər danışıq lazımdısa eliyib, qayıtması lazımdı. Amma bunlar Məkkəyə daxil oldular və 3 gün orada qaldılar. Və tarix yazır ki, onlar Osman ibn Əffan öz Məkkədəki müşrik olsa da qohumların ziyarət elədi və onların evində qaldı. Onların hamsi ilə görüşdü və ona görə də bu çox qohum Əqrəbəli olduğu üçün orada yuvanmaq, yuvanmağa məcbur oldu. Və 3 gün orada yuvandıqdan sonra həm də Məkkə müşrəilərlə danışıb də elədi, amma bir nəticəyə vara bilmədi. Yəni o ki, lazım idi, o elə gəlmədi. Hz. Peyğəmbərimiz bunların bu 3 gün ərzində qayıtmamasıdan və Məkkə müşrikləri tərəfindən öldürülmələrindən, öldürülmələri səbəbiylə yeni bir müharibənin alovlanmasından narahat oldu ki, bunlar gəlmədilər, yəqin ki, öldürülüblər. Əgər öldürülsələr, müharibə qaçılmaz olacaq. Peyğəmbərimiz çox nigaran olmuşdu bu məsələdə. Bəs bu dediyimiz məsələnin, bu hadisənin mənbasi nədir? Ola bilər ki, kimlərsə deyər, "Yox, düz deyil." Ömər ibn Xəttab və yaxud da Osman ibn Əffan Məkkə müşriklərindən çox öldürüb. Onlar öldürməmiş olmazlar. Biz buna görə sirr dəlil deyək ki, onların göndərilməsi Məkkə müşriklərindən öldürmədiklərinə görə onları nümayəndə olaraq peyğəmbərimizin göndərməsi və Ömərin bu təklifi qəbul etmeyib, qorxub, narahat olub ki, məni orada öldürərlər. Osmanı təklif eləməsi və Osmanın gedib 3 gün gəlməməsinin Sanatın israrı da, sanadi albatta al-Usun'dan Əl manbasından deyəcük. Müsnədə Əhməd, cilt 4, səhifə 324-dədir. Və digər kitab Əl-Səqat kitabı, cilt 1, səhifə 298-də bu hadisə qeyd olunur. Osman ibn Əffanın və yanındakıların üç gün gecikməsi həzədi peyğəmbərimizi dedik ki, nigaran elədi və müharibə təhlükəsi yaratmışdı. Peyğəmbərimiz ühüd döyüşündə müsəlmanların parçalanmasını görmüşdü deyə istədi ki, orada Hüdeybiya da həmin məntəqədə müsəlmanlardan bir beyyət ala, beyyəti təzəlləyə ki, birdən bir müharibə qabağa gəlsə, bir problem yaşansa, tam müsəlmanlar ühüd döyüşündə olduğu kimi parçalanmağa, itaətsizlik ucubatından böyük zərbə almağa məcbur qalmasınlar. Ona görə də Həzrət Peyğəmbərimiz sahabələri cəm elədi və onlardan beyyət aldı. Sahabələr beyyət elədilər və orada söz verdilər ki, son nəfəslərinə qədər Hz. Peyğəmbərimizi müdafiə eləyəcəklər, İslam dininin müdafiə eləyəcəklər. Düzdür, o sözü verdilər, amma bəziləri o sözü verəndən bir azca sonra, çox keçmədi, az bir müddət, yəni bir neçə saatdan sonra həman verdikləri sözdə bağı qala bilmədilər, möhkəm qala bilmədilər ki, buna da işarə eləyəcük. Hz. Peyğəmbərimizlə ümməti beyət elədilər, beyətlərini təzələdilər ki, buna Rızvan beyəti deyirlər. Bir ağac var idi, onun altında toplandılar və Peyğəmbərimizlə beyəti təzələdilər. Həman bu Rızvan beyəti təzələndi və ayə nazil oldu. Fəth surəsinin 18-ci ayəsi nazil oldu. Mən bu ayəyə də işarə eləmək istəyirəm ki, burada xüsusi nöqtələr var. Fətc surəsinin 18-ci ayəsində belə buyurur ki: Bismillahir-Rahmanir-Rahim. Laqad radiyallahu anil mu'minina iz yubaji'unka tahtaş-şəcərəh. Buyurur ki, Allahutaal peyğəmbərimizə həqiqətən şübhəsiz Müminlərin ağacın altında səninlə beyyət elədiyi zaman, müminlər ağacın altında səninlə beyyət elədiyi zaman Allah onlardan razı qaldı. Allah onlardan razı qaldı. Fa'alima ma fi qulubihim. Allah onların qəlbində olanı bildi. Fa'ansala sakinata alayhim. Allah onların ürəklərinə bir sakitlik, bir aramlıq əndirdi və əthabəhum fəthen mübīna Allah onlara bir fətin xəbərin verdi, müjdəsini verdi, mükafatını verdi. Həman Fətihdə Xeybər qalasının fəthidir ki, ondan sonra gələcəkdə müsəlmanlar yahudilərdən o Xeybər qalasını alacaqdılar, fəth eləyəcəklər ki, onun xəbərin verdi. Mən bu ayəyə istirəm bir işarə eləyim ki, xüsusi nöqtələr var. Diqqət eləyəsüz. OK, bəziləri deyirlər, Şiialara deyirlər ki, siz səhabələrin hamısını əziz tutun. Onların hamısı mötəbərdir. Olan heç biri xətakar deyil. Yəni onların hansını nardicə keçsən qurtuluşa çatdırar. Onlar belədir, filan da ehtirama hamısı layiqdir. Çün niyə görə deyəndə niyə görə belədir? Olar xadi insan olublar. Nə onun iman gətiriblə xəta eləyə bilməzlər. Deyirlər onların haqqında ayə nazil olub ki, Allah buyurdu ki, Allah onlardan razıdır. Allah onlardan razıdır və onlar Allah Allah onlardan razıdırsa deməli onlar nədirlər həqiqi mömin idirlər və Allahın rızayətində olan insanlardılar. Biz cavabında nə deyirik? Allah orada buyurur ki: Raziyallahu raziyallahu anil mu'minina iz yubayunaka. Təhtə şəjərə. Allah buyurur ki onlardan razı qaldı. Əvvəla keçmiş zamanda deyib Allah demir ki onlardan həmişə razıdır həmişə razı deyil. Onlardan həmen hadisədə razı qaldı. Həmen vaxtdır. Həmen vaxtında dəlil nədir? İz yubayunuka taht al-şəjar. O zaman ki ağacın altında beyyət elədilər. O zaman ki. Yəni iz gəlib Ərəbdə, Ərəbdə iz gəlibsə zamanı bildirir. Bu neçə dənə ayədə gəlib. İz zamanı bildirər. Zaman yəni həmin vaxtı Allah onların o əməlindən razı qaldı. Ancaq bunlar deyirlər ki, Allah onlardan həm şaradıdır. Xeyr, Allah həmən vaxtı onlardan razı qaldı. Ondan sonra necə adam olacaqlarsa ona bağlı məsələdir onların Allahın onlardan razılığı. Yəni bu razılığı onların ömrünün axırına qədər tətbiq verib onları məsumlaşdırmağa bizim nə bizim, nə onlar, nə digərlərinin haqqı yoxdur. Allah bəli razı idi o vaxtı ki, onlar o işi gördülər. O işinə görə bu günlər əgər bir mömin bir sədaqə verirsə, əgər o sədaqəsi Allaha görəcsə, həmin vaxtda Allah ondan razıdır. Cün Allah bəyənən birişi görür. O deməkdir ki, o mömindən həmişə Allah razı olacaq. Bu da həmin məsələdir ki, o beyyət məsələsi. Nəhayət ağacın altında bu beyyət Hz. Peyğəmbərimizlə səhabələr arasında olan Rızvan beyyəti baş tutdu. Bundan sonra bir sıra hadisələr qavağa gəldi. Məhkəmə işlikləri ilə müsərmanlar arasındakı çox maraqlı və diqqətə layiq hadisələrdir ki, inşallah onda gələn dərsimizdə arz edəyəcəyik. Və salamun alaykum və rahmetullah.